edirik. Azərbaycan ordusu cəbhənin Ağdam istiqamətində təmas xəttini havadan pozmağa cəhd edən Ermənistan silahlı qüvvələrinin vertolyotunu məhv edib. Günorta saat 13:45 radələrində Ağdamın Kəngərli kəndi istiqamətində təmas xəttinə yaxınlaşan Ermənistan silahlı qüvvələrinə məxsus Mi-24 vertolyotu mövqelərimizə hücum etməyə cəhd edib. Ancaq Azərbaycan ordusunun qabaqlayıcı və operativ tədbirləri nəticəsində sərras atəşlə düşmənin vertolyotu məhv edilib. Sıradan çıxarılan vertolyot ön xəttdən 500 metr irəlidəki əraziyə düşüb. Azərbaycan ordusu ermənilərə məxsus hərbi vertolyotu durduğumuz ərazidən təxminən 1 kilometr aralıda vurub. Cəbhə kənd sakinlərinin sözlərinə görə erməni hərbiçiləri bugün səhər saatlarından başlayaraq Şahbulaqda massivi yüksəkliyində səhər saatlarından başlayaraq çoxlu uçuşlar həyata keçiriblər. Həmin uçuşlar zamanı erməni hərbiçilərinə məxsus 2 vertolyot isə Azərbaycan ordusuna məxsus əraziyə keçib. Bu zaman isə ordumuz düşmənin bir vertolyotunu vurub, biri isə ərazidən qaçıb. Bu kadrlar isə bir neçə saat öncə sosial şəbəkələrdə həmin hadisəni əks etdirən video adı ilə yayılıb.